Azərbaycanda son sutkada 486 nəfər COVID-19-dan müalicə olunaraq sağlıq və son sutkada 141 yeni yoluxma faktı qeyd alınıb. Operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 4 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 333.864 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 324.103 nəfər müalicə olunaraq sağlıb, 4.907 nəfər vəfat edib, aktiv xəstə sayı 4.854 nəfərdir.